bu mənim axşamın şey poçta. Budur başlayaq. Bu maşında sağda soy gözləri mövcuddur. Belə ki arxadan gələn maşınları qorumaq üçün. Maşını nə qədər göndürük? Və sağ tərəfdə açar işarəsinin nöqtə işarəsi var. Ona daxil oluruq. Stenk sə giririk. Burada dostlar, e, manqmet bölməsi var orta sırada məo ni yüklə deyəndə güzgülər bağlanır. Bunu aktivləşdirməyin yolu odur ki, deməli e, son sözü var. Son sözünün yuxarısında, dostlar, məndə hal-hazırda aktiv edib. Mən, mən bağlayıram bunu. Yəni o yeni yüklə deyəndə bağlayır. Bax, gördünüz kimi, dostlar, maşının içərisin salonumdur, salonu görək. Gördünüz kimi, dostlar, güzgü arxanı göstərmir. 10 işarəsini vururuq bırda. Hal-hazırda gördünüz kimi, güzgü arxa tərəfi göstərir maşında. Son sözünün yuxarısında rus hərfləri ilə yazılan söz var. Onu işarəyə tıkladıqda maşının güzgüləri arxa sağ və sol güzgülər arxa tərəfi görcəcək. Yenə də kimi nə sualı olarsa yazsın, bacardığım köməklik eləyəcəm inşallah. Allah hər birinizdən razı olsun dostlar.